Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist, UD ifaçısı Yasəf Eyvazov vəfat edib. Oxu24.com Qafqaz İnfoya istinadən bildirir ki, o bugün dünyasını dəyişib. Məlumatı mərhumun bacısı oğlu əməkdar artist Rəşad İlyasov da təsdiqləyib. Yasəf Eyvazovun uzun sürən xəstəlikdən vəfat etdiyi bildirilir. Allah rəhmət eləsin, ruhu şad olsun.